Hidrometeoroloji Prognozları Bürosu'nun direktörü Gülşad Məmmədova noyabr ayının 8-inə zəfər gününə gözlənilən hava proqnozunu açıqlayıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, açıqlamada deyilir. Sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, səhər tədricən kəsiləcəyi, gündüz isə yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz mülayim cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-16, gündüz 17-22 dərəcə isti, atmosfer təzyiqi isə 769 mm civə sütunu təşkil edəcək. Naxçıvanda gündüz bəzi yerlərdə qısa müddətli yağış ehtimalı var. Temperatur 13-18 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında qısa müddətli leysan xarakterli yağış yağacağı, şimşək çağacağı, yüksək dağlıq ərazilərə isə qar yağacağı ehtimalı var. Səhər yağıntılar tədricən kəsiləcək, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 19-24 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.